Ona görə də bu efirin rəhbərliyi buna fikir verməlidir. Bu günləri ASTV kanalı məsələn, rəhbər gəldi bura, Arif Alişanov. Kimi istəyir buraxır, kimi istəyir buraxmır. Mən şəxsən ASTV kanalından gəlmişəm. Mən bu yaxınlarda zəng elədim, ona soruşdum ki, Arif müəllim, bayramız mübarək mədəni. Nə isə yeyirdi ağzında, deyir ki, eşidirəm. Millət vəkilidir ha bu. Həm də dövlət kanalının prezidentidir. Hə, eşidirəm, deyirəm, müğənnəsən, hə. Danışmağa ben necə deyirdi elə. Deyirəm ki, Arif müəllim, mən istəyirdim öyrənəm, mən bütün bu dövlət tədbirlərinə gedirəm, mən kəsildir ASTV çəkində. Yəni, maraldır, nəyə görə? Qaydasın mənə ki, ey, müğənni, sən kimsən ki, sənə deyir, ASTV ilə problemin olsun dövlət kanalından. Mən deyim ki, ey, Arif, sən millət vəkili olmayanda belə danışmadın, mən sənə çıxışıqı görmüşdüm, çox mehriban danışırdın, millətdən xahiş eləyirdin. Nə oldu indi sənə, belə vəziyyətini yaxşılaşdı, ey, xodvu al mənə deyir. Yəni, bu dövlət kanalının prezidenti belə danışandan sonra kimsə deyir, qorxuruq onu, nəyindən onu qorxuram? O danışa biləcək, mən danışamayacam. Və belə-belə adamlar, belə insanlar səviyyəsiz, tərbiyyəsiz, mədəniyyətsiz danışmaqlıqlarına mənim kimi bu günləri heç bir millət vəkili, heç bir dövlət adamı müğənni kimi auditoriya yığa bilməz. Müğənni gücdür, müğənni auditoriyadır. Müğənninin qulaq asmaq üçün hətta pul verirlər ki, gəlmək üçün. Amma bu günlər həmən Arif Arşan çıxsın, desin ki, mən çıxış eləyirəm, gəlin ora qulaq asın. Görürüm, gedəcəklər 1-5-10 nəfər. Amma müğənni çıxsın konsert versin. Nəyə görə dövlət konsertlarında müğənniləri salırlar? Çünki müğənnilərin hesabına cəmaat yığılır ki, filan konsert, filan müğənni gələcək və sonra o konsertda millət vəkilləri danışır və yaxud kimlər.